Valla marşda axırında varsan girmişəm, yadımdan çıxıb. O qədər güclü maaş alırıq ki, 235 manat maaş alırıq. Sələ qələ vətənə oğul da böyüdürük. Yəni 235 manat maaş, yəni puldur. Həqiqətən də puldur. 235 manat nə puldur ki? Tim oldu ki, mən cavan oğlanam, kirəyə qalıram. Açıq da. Yəni qiymət öbür pul qalır ki, gedə qiymətlə maraqlanaq. Bazarlar yaxşıdır, niyə ki pisdir? Yaxşıdır. Yəni ki, çox bahalıqdır, yaxşıdır. Yəni sizcə qiymətlər münasibdir mi? Hə? Qiymət? Hə, yaxşıdır, münasibdir. Xeyr, ona görə ki, obalarda ucuzdur, bizdə burada çox bahadır. Ona görə də biz, obalar bizim küməmizi yıxıb, daha doğrusu. Hə, necə nə bahadır, bax, pesox, düyü, ondan sonra yağ, ələlxüsü duru yağlar, bütün yağlar, ondan sonra ətin kilo 10 manata, televizorda deyirlər 8 manata, amma gedirik 10 manata, 11 manatalıq. Həsrat qalmışıq hətta, ayda 2 ayda qoca pensiyası adama mənə 2 ayda nə deyirəm. Bu yaşamaq deyil, bu ölməkdir. Gündəlik artdığına görə özü təəccüb qaldı ki, hər gün artır. Gedib baxıb görürsəm, bir gün aldığım şey sabah 2-3 qəpik artır. Misal üçün, nə qədər dəyişik, fərq olur hər gün? Olur da, məsələn, 5 qəpik, 2 qəpik, 3 qəpik belə. Yəni günü gündən qiymətlərdə 3 qəpik, 5 qəpik qalxış olur. Olur. Onunla da dolanmaqla mümkündür. Bazarlardan normal nədir? Həqiqi deyəndə nə olar ki? Ancaq qaldı marketlərdə çox hədsiz dərəcə bahacılıqdır. Hər bir şeyin qiyməti, bütün produktların qiyməti 100%, 150% artımdır. Belə olmaz ancaq. Buna prezidentin xəbəri yoxdur bununla. Qəti xəbəri yoxdur. Əgər xəbəri olsaydı, heç vaxt belə olmaz. Ancaq indi Məqazinlər deyiləsi də ölü. Hədsiz dərəcədə bahacılıqdır. Kasıb təbəqə üçün mümkün deyil yaşamaq. Ki qanı eləmir. Qiymətdə 100% hamısı qalxıb. 4 manatlıq yağın 8 manatdır. Bəli, çox bahadır. Dəhşət bahacılıq. Hər bir şey. Bazar ilə müqayisədə o pulu çatdırmaq olmur. Deyilə marketə gedirsən, ora gedirsən, bura gedirsən. Nəticədə görürsən ki, heç cibində bu, gülə-gülə pul ilə gedirsən, amma dala qaydan da nəticədə ağlı-ağlı qaydırsan. Belədir. Yəni, pulun dəyəri yoxdur, nəticəsi yoxdur. Mən belə nəzərdə tuturam, mən öz fikrimi belə çatdırıram. İndi kim nə cür anlayırsa deyə bilmərəm. Mənim maaşım ilə bazar iqtisadiyyatı götürəndə qətiyyən nəzərdə tutulmuş səviyyədə deyil. Alım aldım mən, 70 köpəyə verdi, elə də bahadır. Başqa şeylər də bilsin, elə də münasib də ala bilirik. Yox, artım çoxdur, həddindən artıq, çox artıq. Ərzaq daha çox artıq, həddindən artıq. Yəni, yağlar vapşi çox həddindən artıq qalxıb. Yəni, maaşımız artsa yaxşı olar, artmır da. Gözləyirik, qərar gözləyirik, inşallah. Marketlər çox ucu qiymətləri qalxıcıblar. Təxminən 50% olar da, demək olar. 100%-ə də yaxınlaşır, əvvəlləncək. Ümumiyyətlə, marketlərin işi yaxşıdır, ancaq qiymətləri bahadır. Cəmaat nətər biz elə. Nə qədər çox? Belə ki, yox. Ona görə ki, qiymət artımı var. Bəzi yerlərdə endirimdir, bəzi yerlərdə də artımlar var. Ona görə də deyir, nə edirsən elə, öz büdcəyə uyğun elə də. Ona görə də çalışırıq ki, öz büdcəmizə uyğun hərəkət edək. Endirimdədir, ancaq onun keyfiyyəti yoxdur. Qaldın ki, yemək məsəl üçün məmulatlar zadı son dərəcə çox qiyməti artıb, mümkündür dolanmaq. Onunla da razı deyirik, çünki gündə dəyişir qiymətlər. Ona görə də bugün gedirsən bir qiymətə, səhər geçsən başqa qiymətə. Xeyr, razı deyiləm. Yağlar, məsələn, aldığımız bu yağlar, işlətdiyimiz yağlar çox qalxıb, qiymətləri çox qalxıb. Bugün alırıq, yəni sabaha görürsən ki, yağlar hamısı, yediyimiz, işlətdiyimiz yağlar hamısı, yağlar hamısı qalxıb. Produktdır, produkt hamısı, demək olar ki, yağdır, qətdir, çaydır, hamısı qalxıb. İşləmirik heç yerdə, bizdə qan eləmir. Yəni, dolanışıq çox çətindir. Yedirsən, hökumətdən də iş istəyirsən, deyir, iş yoxdur. Yox, o qiymətlərdən razı deyirəm, günbəgün artırırlar qiymətləri. İndi hər halda dövlət tədbir görər da, onlar haqqında da qənddir, çaydır, produkt hamısı artıb. Son aylar laf hədsiz dərəcədə artıb. Ondan nə razıyam, əlbəttə qiymətlərdən nə razıyam.